iştirak nömrəsi 8 olan Selman Ağdaşlı. Buyur, sənə də uğurlar arzu edirik. Söz səndədir. Abonentləri Selmanı dəstəkləmək istəyirsinizsə, 8 yazıb 1 səs üçün 82-101-ə, 10 səs üçün 82-110-a və 20 səs üçün 82-120-yə SMS göndərin. Elə isə kanalların liderində reklamlar. Köklə sazı yarışmasının iştirakçılarına səs verək. 1. Anar Gədəbəyli 2. Vüsal Laçınlı 3. Kənan Gədəbəyli 4. Nuran Ucarlı 5. İlahə Qədəbəyli 6. Elnur Naxçıvanlı 7. Mehdi Göyçəli 8. Selman Ağdaşlı 9. Ruslan Borçalı 10. Rüstəm Kəlbəcərli 11. Yunis Tovuzlu 12. Anar Qazaxlı 13. Elçin Zərdablı 14. Fatih Kəlbəcərli 15. Gündüz Saatlı 16. Ülvi Qədəbəyli Səs verin və onları birinci edin. Köklə sazı, lider TV-də. Bəli, efirimiz davam edir. Artıq səslər gəlir, hörmətli iştirakçılar. Maşallah, özdə çox səslər gəlir. SMS faizlərini xatırlatmaq istəyirəm. Lider olan iki iştirakçımız var. Bəli, hətta liderli uğrunda artıq.